Ne oldu? Niye sifatim değişti? Düz demir ha? Sesimi kes. Oh, sesimi kes. Hamını öz məsləhətləriyle susturan Nazimin sözü yoxdur. Durun. Rədd ol mənim qapımda. Bir dəqiqə. Ata, nə olub? Sən burada nə işin var? Heç. Gəlmişəm görüm o haram pulları nətər nuş eləyib yiyirsiz. Nazım kişi. Pulları qoydum bir tərəfə. Nazım kişi, sənin belə sakit durmağın məni təəccübləndirir o. Ağıllı adam axmaq qarşısında susur. Bu nəsihət vermək sizdə deyəsən nəsildən nəslə keçir, hə? Sən də Nazimin vəzifəsini almışsan. İndi vəzifəni sən göstərir. Hə, dayan. Dayan. Aqsaqqal. Gedirəm. O bığlı oğlum var, ha. Ona de ki, pulumu qaytarsın. Qaytarmasa, yediğiniz hər qəpiyi nəslinizin burnundan gətirəcəm. İndi bağla qapını. Deyəsən, təklifim xoşuna gəlmədi. Nailə, mən sənə Cahan Şah kimi Tac Mahal, Gəray Xan kimi göz yaşı bulağı dikdirəcəm sözünü vermirəm. Mənim sənə verəcəyim tək söz səni son nəfəsimə qədər sevəcəyimdir. Amma bir söz vermişdik, hələ bir-birimizi tanıyırıq, sevmirik. Düzdür. Sevirəm sözünü deməmişdim, amma vaxt keçdikcə fikirlərim dəyişdi. Fikirləşməzdim ki, kiməsə belə tez evlilik təklif eləyim. Sən mənim bütün həyatımı, fikirlərimi dəyişdin. Nailə, səni itirmək istəmirəm. Bağışla, Pərviz. Şamil müəllim, mən bunu sizdən gizlədə bilməzdim. Kamran bizi inandırmağa çalışır. O dünən axşam yalandan uydurduğu pəncərə söhbətdə mənə görə idi. Özü qəsdən açıb ki, mən xəstələnim. Sən nə danışırsan, qızım? Xahiş edirəm, bu oyunu ancaq siz poza bilirsiniz. Röya, danışma. Sus. Ata. Ata, yaxşısan. Nə deyirsin məqsədiniz? Mənim atamı öldürmək istəyirsiniz? Mənim yox, amma Kəmranın hə. Amma birdən-birə də deməyin axı düzgün deyil. Dilara, o sizə oyun oynuyor. Qorxma qızım. Yaxşı.
Canım. Mesela lazım kız. Ha, aran ağrıyor. Ha sen ne az zarına azıp burada gelmişsin ha? Yavaş ya çempiyon, hesableşme. Emre sözüm vardı, geldim dedim. Ha sen kimsenin emme gelmezse diyesen. Yavaş da hesableşme, sözümü diyeyim gedirem. Kulak as. Sen hiç gururuva toxunmur? Fidanın ayak yumağı. Sen benim yoldaşımın adını çekme. Elin ağır da, çempiyon. Qulaq as, bildiğin şirket elden gedib. Hiç olmasa mənim evime gönderme. Birincisi, o bilseydi ki senin xarabandır. Oraya gelmezdi. İkincisi de ki, sen bedbaxt adam hardan bilesen ki, halal pul kazanmak ne demekdi? Bəs sürün de halallıqdan danıştınız. Nazım bu taraftan, sen bu taraftan. Sen adam olmayacaksın. Eğer bir de böyle dövülmek istemiyorsan sen, kabağıma çıkma. Eşittin beni. Mən bizə nə deyir? Onları getməyəmə deyirsənsə? Yox, mənə deyir ki, sənin həyat yoldaşın ayaqlarımızı yuyur. Bu mənə üçün bilsən nə deməkdir? İlkin, vallahi bilmirdim. Bilsəydim onların evidir, getməzdim. Bir də mən səni bilirəm, mən səni tanımıram. Sən geri onu bilən kimi oradan çıxardın. İşi mənə tapşıran müəlliməmə görə çıxmadım. Narahat olma. Serdar bundan sonra neynəsə də bizim bu evdə davadala sala bilməyəcək, mümkün olmayacaq. Yaxşı ki, bu söhbət oldu. Bu iş məsələsini yaddan çıxardırsan, yaxşı? Yenə eyni şeylərə yaşamayaq deyə bir müddət bu iş məsələsini yığışdıraq. Zəhər mara qalmış. Amma yaxşı verdim ağzının payını. Gəlib bir dən belə vurardım ona. Axmaq. Elman, Sərdar uşaqlıq eləyib, sən böyülük elə. Sərdardır uşaq. Sən də onun anasısan, balanı qoruyursan. Qardaşımı çölə ata bilmərəm axı. Qardaşını çölə ata bilməzsən. Amma qardaşına görə məni çölə atmaq olar, hə? Arxamca iş qurmaq olar. Fikirləşirsən ki, Elmandır da, xəbəri olmayacaq. Çörəyi qulağın dibinə yiyir. Elman, mən elə demədim axı. Sənin uşaq dediyin qardaşının bütün işlərini mən bağışladım. Hər işinə sustum. İşləri batırdı, sustum. Cəmatın arvadına əxlaqsız təklif elədi, sustum. Amma mənə aid olan pulu itirməyinə susa bilmərəm. Bir dəqiqə dayan görüm, necə yəni əxlaqsız təklif eləyib? Kimə nə deyib Sərdar? Nazimin gəlininlə bir yerdə olmaq üçün onu şantaj eləyib. Hətta güya ona görə borcu da silmək istəyib. Amma elədiyini elədi əclaf. Bu pul məsələsi də o dolmuş stəkanın sonuncu damlası idi. Sərdar... Ona zəng eləyib deyirsən ki, hardan tapır tapsın. Evimin 3 kilometrliyinə yaxınlaşmamaq şərtiyinə pulumu gətirsin, versin. Yoxsa onun nəfəs aldığı hər saniyəni ona haram eləyəcəm, burnundan gətirəcəm. Sən də elə eləmə ki, mənim qara siyahıma düşəsən, Müjgan. Yadında saxla. Meymunun boğazına su yığılanda balasını ayağının altına alır. Nə olur? Niyə səbsən? Niyə əsəbiyəm? Niyəsini
Mücgan lazım bilsə sənə deyər. Bəzi adamların ağzında söz qalmadığı üçün ağrısı sonra bizim başımızda partlayır. Mücgan kim nə deyib ki? Hələ yalandan oyun oynayanda adamı lap əsəbləşdirir. Amma bilmirlər ki, söz saxlamayanda cəzası ağır olur. Niyə elə dedi? Nə bilim, bilmirəm. Gördün Elmanın vəziyyətini? Dəhşət. Əsəbləşəndə gözü qabağını görmür. Sevinç. Xahiş edirəm. Çalışaq, biz o vəziyyətə düşməyək. Yaxşı? Yaxşı. Yəni, bizim aramızda heç bir gizli bir şey olmasın. Yaxşı. Yaxşı. Könüm. Hara girsin? Əmir rəfiqəm gəlib, çöldə mən gözləyir, kitab verəcək. Onu götürüm, gəlirəm, yaxşı? Yaxşı. Qoydular ki, məndə. Qalıb küçədə. Yaxşı ki, şaxta vurmayıb. Narahat olma, gələcəm. Rəşid, bir işin yoxdur indi. Nə istəyirdin ki? Uşaqların bezləri qutarıb, sonra evdə meyvə yoxdur. Bazarıq eləmək lazımdır. Mən də hamısını daşıya bilməyəcəm. Bir yerdə gedib bazarıq eləyərdik. Ofeliya, vaxtım yoxdur. Atama dönələ, xahiş edirəm. Nəsə gəldiyini məndən başqa kimsə bilir? Heç kimi heç nə deməmişəm. Çox narahatam. Mükönül. Qulaq, sən bu işlərə qarışmırsan. Əgər meylə bir də SMS gəlsə, mən cavab verəcəm. İstəmirəm bu işlərə bulaşasan sən, yaxşı?
Bir de ki mailin parolünü mənə göndərirsən. Ramiz, ikimiz bir yerdə məsləhətləşib cavab yazsaq daha yaxşı olmaz səncə? Birdən o adam başa düşər, hiss eləyər ki, cavab yazan mən deyiləm, atamın qatilini deməz. Sifət eləmə də, Ramiz, nə olar? Yaxşı, sən necə deyirsən, elə də olsun. Yaxşı ki, varsın. Yaxşı ki, həyatındasın. Üşüyürəm, bəlkə gəzək biraz. Gəzək də niyə üşüyəsən? Gəl. Nadir o pulu sizə elədiklərinə görə aldı mənə. O pulla öz işin böyü edəcəkdir, yalnız sənin sözündən sonra. Çilli suyla yuvmağın nə mənası var? Hı? Nə faydası var? O qədər pul olsun ki, amma onun hamısını haram yolla qazan. O pullar onun başına oynatacağım fikirləşmir. Ağıl ata kürkü deyil ki, irslə övladına keçsin. O səni fikirləşməyib deyə, sən ondan incimirsən. Amma oturub danışsaq, Nadir səni başa düşər. Nə qədər danışmaq olar, hə? Şəfiqə, mən bu dəfə danışmayacağım. Bəsdir da, sənə dediyimi eləyəcəksən. Bundan da məsələ bağlanacaq. Nazim əmi! Ay Nazim əmi! Nazim əmi! Kamran səsidən. Ay əmi! Nazim əmi! Əmi, salam. Salam, salam bala. Əmi, bəyək demişdim, isə bəs mən loğumla patka bir əlcə verəcəkdiniz. Hə, bu saat. Gətirirəm. Neyin sanki onları? Beş yada evdə lazımdır. Ofa, nə axtarsan? Rəşid səhər bura dipçəyə qoymuşdu, indi yoxdur nəsə. Nə edirsən ki onları? Heç nə, nəsə burada dipçəy var idi, indi yoxdur. Düzün de, o dipçəyi sənə verəcəyini gözləyirdim. Sənə verməyibsə, bəs hanı o gül? Ümid eləyirəm, Rəşid, fikirləşdiyimi eləmirsən.
Deyirəm, necə özünü sevdirmişsənsə, belə tez evlilik təklifi aldın. Belə məqsədim də buydu. Özü mən evlilik təklifini o dəqiqə hər demədim ki, şübhəli gəlməsin. Amma o biz tərəfdən də qorxuram ki, birdən nəsə olar, alınmaz planımız. Plan deyirsən, yəni biz buna oyun kimi baxırıq. Bu Elmanın qardaşının adı nədir? Qərbiz. Ha, onun üçün reallıqdır. Bu reallıqda sənin çətinliyi gözləyir. İlkin, sən narahat olma. Sən bilirsən ki, mən hər şeyi nəzərə almışam. Heç bir problem olmamalıdır. Hər şey həyata keçəcək, istədiyimiz kimi. Mən sənə görə narahatam. Amma elədiklərin nə varsa, hamısına görə sənin yanındayım, bilirsən? Qərbə, nə olur? Narahat olma. Boş şeydir, o Elvanın qayını nədə onun dərsini vermişəm. Bu əclaflar rəy çəkmir də bizdən də. Niyə? Nə bilim, gəlib əmmə ağzından gələni deyib. Hamısı sən nəyə görədir? Bu borca görədir. Deyəsən, bu borca görə başımız çox ağrıyacaq. Neysə, mən qaçdım. Get, get. Yaxşı. Haradan gəlirsən? Ata, mən sənə layiq övlad olmamışam. Sən həmişə istəmirsən ki, sənin oğlun savadlı, bir iş adamı olsun. Mən həmişə deyirim ki, pul qazanmamış evlənməyəcəm. Amma da elə oldu ki, evləndim. Amma yenə ağıllanmadım, ata. Yenə ağıllanmadım. Amma sən mənim səhvlərimi zövrandan sonra mən bildim ki, zəhmət çəkməyə lazımdır. Mən də ata çox üzr istəyirəm. Deyib, əlimin zəhmətinlə, əlimin bu qabarından yoldaşıma hədiyə almışam. Əzizim, sənin istədiyin kimi şokoladlıdır. Ata, hər şey demişəm. Oyun oynadığımı bilir. Əmin sənə bir sir verəcək. Naliyə evlənmək təklif eləmişəm. Əmi evlənirsən? Sakin, daha məşdəcək. Nalədən hər cavabını gözləyirəm. Mənə sevginin nə olduğunu öyrədən qadını heç vaxt itirməyəcəm. Və hədiyyəsi üçün əlimdən gələn hər şey eləyəcəm. Əmi, sevgi çox gözəl hissdir. Bəziləri fikirləşir ki, bu xəstəlikdir. Amma mən bundan razı deyiləm.
bilirsən, məşhur psixoloq Frank Talis'in Sevgi Xəstəsi kitabında sevgini xəstəlik kimi təsvir eləyib. Hətta bu kitabda müəllif məşhur sevgi əsərlərində qəhrəmanların məhəbbətini iki ruhi xəstənin azğın duyğularını təsvir eləyən əfsanə adlandırıb. Lap olsun əfsanə. Bəlkə ona görə sevdiyimiz adam yanımızda olmayanda özümüzü yarımçıq, natamam hiss eləyirik. Əslində, biz bir başqasına aşıq olduğumuzu fikirləşirik. Amma bəlkə aşıq olduğumuz adam biz özümüzük, bizim bir parçamızdır. Əmi, insan özündən başqa kimin üçün hər şeydən imtina eləyə bilər, kimin üçün hər şeydən keçə bilər? Bəlkə onda elə buna görə sevgilimizə yar deyirik. Hoş geldin sen anne. Necəsən, əmsinin gözəli? Yaxşı. İdim ama bugün bazı şeyler gördüm, ondan sonra biraz keyfim bozuldu. Ne gördün? Boş şeydi. İmkan olsa açansa size de gösteririm. Çay sizin. Könüldə nəsə dəyişiklik var elə bir. Qəribədir. Bayaqdan telefona baxa-baxa qalıb. Bundan sonra könlüm bu vəziyyətlərinə öyrəşmək lazımdır. Bəlkə kimdənsə küsüb mesaj gözləyir. Kimdən? Kimdən olacaq? Sevgilisindən. Əlin hansı daşa sürtmüsən? Öhtənə daşı, işdən gəlmişəm. Özünü yorma, Kamran. Mən hər şeyi bilirəm. Həyata bilirəm, mən çox səhv eləmişəm. Sən mənə inanmaq istəmirsən, amma mən doğrudan axı özümü düzətmişəm. İstəyirəm ki, mənə inanasız. İnsanı ən çox utandıran şey onun yalanının üzə çıxmasıdır. Ancaq mən görürəm ki, səndə utanan yüz yoxdur. O qədər yalana örgəşib ki, artıq arsızlaşıb. Mən sənin zibillərini təmizləyirəm. Adını təmizə çıxarmaq üçün oğurladıqlarını aparıb bir-bir öz sahiblərinə qaytarıram. Sən burada məni aldadıb axmaq-axmaq işlərlə məşğulsan. Rədd ol mənim gözümün qabağından. Mənim sən adlı oğlum yoxdur. Vacib, nə danışacaqsınız? Anamla sizə bir təklifimiz var. Biz indiyə kimi çox manikür ustası dəyişmişik, amma sizin işiniz hamısından fərqlənirdi. Çox sağ olun. Əsasən də anam çox bəyəndi.
İstəyirik ki, daimi ustamız olasınız. Maaşı da yaxşı verəcəyik. Necə? Serdar bizə gəlmişdi. Atana demədiyi sözlər qalmadı. Nazimin deyəcəm bu yükün altında əzilir. Məni də o göndərdi bura. Sənən həmişə bu barədə danışıb. Amma bu dəfə çox sərt dedi. Nəyi ayana? Dedi ki, Elmangildən nə alıbsa aparıb qaytarsın. Yoxsa onun üçün yaxşı olmayacaq. Görüşmək istədiyini deyəndə çox həyəcanlandım. Pərviz, verdiyin sualı cavabsız qoymuşdum. Xeyir işi gecikdirməzlər deyirlər. Gəl xeyir xəbəri də gecikdirməyə, hamıya deyək. Təklifi də hə deyirəm. Könlün sevgisi kim ola bilər? Vüqar. Hə? Səninlə sevinç haqqında danışmaq istəyirəm. Nəsə olur? Yoxsa həkim nəsə deyib ona? Sevincin səndən gizlətdiyi bir sir var. O vaxt onu evə gətirdin, ha? Yadındadır? Biz də bir-birimizi güya birinci dəfədir görürmüş kimi apardıq. Amma əslində əvvəldən planlaşdırılmış bir iş idi. Şirkətdə işləməyi də bizim planımızın bir hissəsi idi. Yəni, onu demək istəyirəm ki, sevinclə sənin arabı mən düzəltmişəm. Sən nə danışırsan? Mənim sayəmdə ailə olmuşsuz.
Seni görüşe çağırırım. Aşağıda yazdığım ünvana gel. Tek gel, yoksa atanın katilinin kim olduğunu öğrenebilmeyeceksin. Katil senin tanıdığın adamdı. Yüzüme bakmayacaksan indi sen. Hansı yüzüne bakım? Hoş Kazan, salam. Salam. Necəsin? Hoş geldin. Necəsin? Salam. Əmi qurban səhər bağışlayı akşam qaytaracının təmiz yanından çıxıb. Nə məsələdir Nazım? Heç, Kamran məndən lom, lapatka bir də əlcək götürmüşdü. Əmi bir də ki, əlcək cırıldı ye. Mən gedib dükandan sənin üçün təzəsini alaram, yaxşı? Yox, yox, lazımdır. Tək sən hala zəhmətlə pul qazan, qurban sənə elə əlcəklər. Sağ olun, əllərimin qabarı cürdə əlcək. Sənlə baxıb öyrənmişik, dən? Aferin. Şey kalmıyor, çatıram. Dini dönüm evdeyim. Ofelia bu dipçeyi aktarırdı. Buna göre dirdin oyun kurmayacağım. Rəşid, sən nə oqqa çıxardırsan?